videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Tərtər rayonunun azad olunmuş ərazisində yerləşən Azərbaycan ordusunun bölmələrindən birinin hərbi qulluqçusu əsgər Novruz Neftəliyev aprelin 2-də Minyaya düşərək həlak olub. Bu barədə rəsmi məlumatı Müdafiə Nazirliyi verib. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin. Azərbaycanın qonşularsarıdan bəxtə gətirməyib. İranın düşmən davranışları bəzən ancaq Ermənistanla müqayisə oluna bilər. Bu ölkənin xarici işlər nazirliyi aprelin 1-də, yəni şənbə günü Azərbaycana diplomatik nota göndərib. Aprel zarafatını oxşatsa da, təəssüf ki, bunu ciddi şəkildə ediblər. Beynəlxalq qaydalara görə diplomatik notalar protokola uyğun olaraq həftənin iş günləri göndərilir. Görünür, İranın diplomatik korpusunda çalışanların beyin toxuması başqa maddədən əmələ gəlib özünü diplomatik adlandıran mollaların bu addımı rejimin hələ də sivil dünyada qaydalarından xəbərsiz olduğunun növbəti dəvamı münasibət idi. Görünür, başı qonşu İslam ölkələrində və İsraildə qeyri-sabitlik yaradıb hibrid üsullarla müdaxilə etməyə çalışan İran da hələ protokol qaydalarını öyrənməyə vaxt qalmayıb. Məsələnin başqa maraqlı tərəfi də var. 27 yanvar 2023-cü ildə Azərbaycanın İrandakı səfirliyinə terror hücumu nəticəsində baş leytenant Orxan Əskərov şəhid olub. Buna görə rəsmü Bakı Tehran'dakı diplomatik missiyasını dayandırma qərarına gəldi. Səfərliyin əməkdaşları, ailə üzvləri ilə birlikdə yanvarın 29-unda axşam saatlarında xüsusi təyyarə reisi ilə Bakiyə gətirildilər. Hazırda Azərbaycanın Tehran'dakı səfirliyi fəaliyyət göstərmirsə, səfirimiz də orada yoxdursa, o zaman xəstə məolla rejimi qeyri iş günündə notanı kimə və necə göndəriblər? Azərbaycan ictimaiyyətində İran'a qarşı olan güclü antipatiya məolla rejiminin öz mediasında ölkəmizə qarşı düşmənçilik və təhqir siyasətinin məntiqi davamıdır. Diplomatiyada, siyasətdə və müharibədə heç vaxt uğur qazanmayan İranın 21-ci əsrin yeganə qalib ölkəsi olan Azərbaycanə qarşı düşmənçilik fəaliyyətini uzun müddətdir ki, izləyirik. Vətən müharibəsindəki qələbəmizdən sonra bu fəaliyyət daha da intensivləşib. Öz gözündəki tirri. Məsələn, İranın xüsusi xidmət orqanları tərəfindən yaradılan və Azərbaycana qarşı təhqiredici verilişlər hazırlayan Zəhər, pardon, Səhər TV kanalının fəaliyyətini görmək istəməyən əmmaməli rejimin Azərbaycan kütləvi informasiya vasitələrinin gözündə çöp axtararaq müstəqil fəaliyyətinə görə narahat olması gülünc olduğu qədər də absurtdur. Çünki Azərbaycan mətbuatında bu gün Tehran rejiminin ləyaqətsiz Və zərərli davranışını əks etdirən materiallar faktlara və sübutlara əsaslanır. Tamamilə həqiqətə uyğun olan məqalə və verilişlər 10 milyonlarla Azərbaycanlının ürəyindən keçənləri əks etdirirsə, Vətən Pərvərəndiyamız İranın bütün yalan və bəhtanlarını ifşa edirsə, mollaların İslam dinini düşmənləri ilə dırnaq qarası eyni yataqda olduğunu sübut edirsə, buna görə diplomat mollar şənbə günü həm də fəaliyyətini 3 ay əvvəl dayandıran Azərbaycan səfirliyinə mənasız nota vermək əvəzinə qulluq etdikləri çürük rejmə fatiha versinlər. Rəsmî Ravanın hərbi-siyasi təxribatları mümkün nəticələri Ermənistan cəmiyyətində də müəyyən təxminlərə yol açmağa başlayıb. Baş verənlərə siyasi məntiq üzərində yanaşanlar ölkənin əsas düşməninin kənarda olmadığını tədricən anlayırlar. Baş nazir Nikol Paşinyanın həyat yoldaşı Anna Okopyanın 11 min hərbiçi fərarilik etmişdi ətrafına baxmayaraq Ermənistan cəmiyyətində reallığa yaxınlaşma prosesi gecikərsə, Erməni politoloqun bu ölkənin yox olacağı ilə bağlı son proqnozunu doğrula bilər. Cənubi Qafqaz olduqca təhlükəli tarixi mərhələdən keçir. Bu regionda dünya nəhənglərinin kiyopolitik maraqları kəskin şəkildə toqquşur. Belə qlobal qarşıdurma isə öz növbəsində regional hərbi-siyasi gərginliyin ən yüksək həddə çatmasına səbəb olub və dünya nəhnglərinin regional qarşıdurmasında geosiyasi alət rolunda çıxış edən Ermənistan hərbi təxribatları Cənubi Qafqazda yeni savaş təhlükəsini daha da artırır. Maraqlıdır ki, Fitch Ratings agentliyi Cənubi Qafqazda yeni savaş ehtimalını qətiyan istisna etmir. Agentlik hesab edir ki, Azərbaycan və Ermənistan arasında yeni hərbi toqquşmalar tamamilə mümkün variantlardan biri kimi indi daha çox aktualdır. Bu qrupun qənaətinə görə, geosiyasi situasiyanın savaşa doğru istiqamətlənməsi ötən ilin əvvəllərindən üzübəri davam edir. Bununla belə, Fitch Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanıb həm münasibətlərin normallaşması üzərindən iqtisadi ticarət əməkdaşlığına yönələ biləcəyini də istisna etmir. Təbii ki, hərbi siyasət gərginliyinin yüksəlməsində regionda maraqlı olan beynəlxalq oyunçuların da inkar edilməz rolu olmamış deyildi. Hər halda Avropa Birliyi nümayəndəliyinin Ermənistana gəlişindən sonra rəsmi İrvanın daha çox hərbi təxribatlarə əl attığı və sülh prosesindən uzaqlaşmağa can atdığı da inkar edilməz reallıqdır. Hətta son vaxtlar Avropa Birliyinin Ermənistandakı missiyasının rəhbəri Markus Ritter də təxribatçı açıqlamalarla geosiyasi vəziyyəti daha da gərginləşdirir. Məsələ ondadır ki, Markus Ritter Azərbaycanın yaz aylarında hücuma hazırlaşdığının Ermənistan tərəfindən iddia edildiyini Belə bir hücum olmayacağı təqdirdə bunun Avropa Birliyi missiyasının uğurlu olacağını iddia etmişdi. Bu Avropa müşahidəçilərinin özlərini regionda sülhün qarantı, hətta Ermənistanı ixtlasçı kimi təqdim etmək cəhətindən başqa bir şey deyil və regionda sülhün möhkəmlənməsinə deyil, əksinə qarşılıqlı etimadın yoxa çıxmasına xidmət edir. Avropa Birliyi nin missiyası Ermənistanı Azərbaycandan qorumaq deyil. Bu missiya indiki vəziyyətdə sülh prosesinin ön plana çıxmasına dəstək vermək üçün Ermənistan'a göndərilib. Ancaq müşahidələr göstərir ki, bu missiya daha çox rəsmi İranın təqdim etdiyi yalan məlumatları öz fəaliyyətinin təməlinə yerləşdirib və bu baxımdan sülhə deyil, yeni savaşın başlanmasından səbəb ola biləcək mövqeydən çıxışdır. Ancaq regionda yeni savaşın baş verəcəyi təqdirdə, Avropa Birliyi də daxil olmaqla rəsmi İranın heç bir xarici himayədarı Ermənistanı qoruya bilməz. Birincisi, rəsmi irvanın xarici himayədarlara güvənərək regionda hərbi-siyasi təxribatlar törətməsinə uzun müddət səbir göstərilməz. Bu, əvvəl-axır müharibə ehtimalını reallığa çevirə bilər və Ermənistanı yeni hərbi toqquşmalardan qorumaq o qədər də asan olmayacaq. Məsələ ondadır ki, Ermənistanı müdafiə etmək üçün onun əvəzindən döyüş meydanında savaşmaq lazımdır. Ermənistan ordusu savaşma qabiliyyətində deyil. Çünki bu ölkənin ordusunun hərbiçiləri savaş meydanından qaçmağa daha çox vərdiş ediblər. Rəsmi ravanda müttəfiqliyi və tərəfdaşlığı yalnız başqa ölkələrin Ermənistanın əvəzinə savaşmasının vacibliyi ilə paralelləşdirir. Vaxtilə Azərbaycan prezidenti İlham Əliyev 44 günlük savaş dövründə Ermənistan ordusundan 10 min nəfərdən çox hərbiçinin döyüş meydanından qaçaq fərarilik etdiyini vurğulamışdı. Rəsmi Bakı Ermənistan ordusunda olan vəziyyəti, əhval-ruhiyyəni, onun döyüş qabiliyyətini bu ölkənin hərbi-siyasi rəhbərliyindən daha yaxşı bilir. Son vaxtlar Ermənistan ordusuna qadınların cəlb edilməsi də bu ölkənin yeni hərbi əməliyyatlara duruş gətirmək potensialının hansı səviyyədə olduğunu göstərir. Nəhayət, Ermənistan baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Kopyanın açıqlamaları rəsmi savaşın nəticələrini əvvəlcədən təxmin etməyə imkan verir. Biz reallığı gizlədərək yüksək papos sözləri deməyi sevirik, amma reallıq budur ki, 44 günlük müharibədə 11 min nəfər fərarimiz vardı. Mən bir qadın olaraq özüm dəstəy yaratma qərarına gəldim ki, kişilər buna böyük ehtiyac olduğunu görsünlər. Görsünlər ki, silahlı dəstələr yaradıb öz vəzifələrini yerinə yetirməyə gedənlər qadınlardır. Kişilərin buna reaksiyası yaxşı olmadı. Kişilərimiz buna qoşulmadı. Ermənistan cəmiyyəti Erməni baş nazirin həyat yoldaşının dediklərinə diqqətlə yanaşmalıdır. Çünki bu Azərbaycanın siyasi dairələrindən verilən açıqlama deyil. Ermənistanda ən məlumatlı siyasi persona hesab edilən baş nazir Nikol Paşinyanın xanımıdır. Yəqin ki, o bu məlumatı öz ərindən eşidib və Ermənistan Anna Akopyanın dediklərini tamamilə etibar edə bilərlər. Halbuki bu məlumatlar rəsmi Bakının iddialarını eyni ilə təsdiq edir. Ona görə də rəsmi İrvanın hazırda hərbi-siyasi təxribatlar törətməsi, regionda dünya nəhənglərinin maraqları arasında geosiyasi alətə çevrilməsi əslində Ermənistana qarşı real təhlükədir. Çünki Ermənistan ordusu ölkəni qoruma qabiliyyətindən çox-çox uzaqdır. Xarici himayədarlar Ermənistan ordusunun əvəzindən savaşmaq niyyətində deyil. Və belə vəziyyətdə yeni savaşa səbəb vermək Ermənistanın mövcudluğunu riskə atmaq deməkdir. Bu reallığı Ermənistanda anlayanlar isə az da olsa mövcuddur. Erməni politoloq Alenqevandanyan hesab edir ki, Ermənistan ərazisi qonşu ölkələr arasında bölüşdürülə bilər. Onun fikrincə, rəsmi irvan Ermənistanı region dövlətlərinə qarşı alətə çevirib. Belə vəziyyət isə Ermənistanın gələcək perspektivləri yalnız ən təhlükəli proqnozlara əsas verir və belə davam edərsə, Ermənistanın mövcudluğu yaxın gələcəkdə ciddi suallar doğuracaq. Erməni politoloq hesab edir ki, məsəl rəsmi İrəvanın davranışları regiondakı ölkələri Ermənistanın real düşməninə çevirir. İndi regionda ciddi problemlər yaradan Ermənistanın mövcudluğu qonşu ölkələrin milli təhlükəsizlik maraqlarına ziddir. Ona görə də böyük ehtimalla Ermənistan siyasi anlamda, hətta ərazi baxımından belə qonşu ölkələr arasında bölüşdürülə bilər.